Paris 2024 yay Paralimpiya oyunlarında idmançılarımız uğurlar qazanmağa davam edirlər. Paraatletimiz Lamiyə Vəliyeva 400 metr məsafəyə qaçışda gümüş medal qazanıb. Birinci vitse prezident Mehriban Əliyeva bu münasibətlə paylaşım edib. Paris 2024 yay Paralimpiya oyunlarında dünya rekordunu yenilənmiş qızıl mükafatçımız Lamiyə Vəliyevanın növbəti qələbəsi gümüş medal. Azərbaycanı layiqincə təmsil edən idmançımızı səmimi qəlbdən təbrik edir, ona güc, enerji və yeni qələbələr arzulayıram deyə paylaşımda qeyd olunub.